Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilmiş siyahıya və epizotiya əleyhinə profilaktiki və diagnostiki tədbirlər planına uyğun olaraq heyvanlar arasında və itlərdə xüsusi təhlükəli xəstəliklər olan dabaq, qara yara, brusilyoz, leptospiroz, yoluxucu nadilyar dermatit, quduzluq, çiçək, donuzlarda klasik taun xəstəliyinə qarşı peyvəndləmə tədbirləri dövlət büdcəsinin vəsaiti hesabına ödənişsiz əsaslarla həyata keçirilir. Əziz fermerlər, heyvanlarınızı xüsusi təhlükəli xəstəliklərdən qorumaq üçün vaxtında peyvənd etdirin.